Yaltı Bəyin Çəkiliş Qrupu Ağdamdan xəbər verir. Gördüyünüz kimi minaların zərərsizləşdirilməsi prosesi Ağdamda həyata keçirilir və yerli media nümayəndələrinin Ağdama səfəri təşkil olunub ki, bu prosesi yaxından izləsinlər. Qeyd edək ki, 42 nəfərlik nümayəndə heyətinə medianın inkişafı agentliyi rəhbərliyi eləyir və səfər çərçivəsində Ağdam şəhərinin müxtəlif yerlərinə turlar təşkil olunacaq. Ağdamda dağıdılan dini və tarixi abidələr, eyni zamanda strateji obyektlər barədə ətraflı məlumatlar veriləcək. Real TV-nin növbəti buraxılışlarında səfərlə bağlı detallı və ətraflı məlumatları diqqətinizə çatdıracağıq. Siz isə hələlik realı izləməkdə qalın.